bayramının bir neçə rəmzi var. Ən birincisi isə elə papaqatdır. Papaqatdır bir insanın, bir o bilə insanın qalmağı deyil, Novruz bayramının bir əsas rəmzidir. Papaqatdır da heç bir papaq boş qalmaz. Qulaq falmasın, qapı falmasın. Qapı falı əsasən insanların hər istənilən bir qapıya girib, orada xoş söhbət olarkən o insanın gəldiyində baş verəcəyini bildirir. Üzük falısını. Üzük falı da kızların etdiyi kızların etdiyidir. Bu isə stəkanı götürürlər və içində bir stəkan su doldururlar. Üzük və üzüyü də ipə bağlayırlar. İp nə qədər ipi ilə üzüyün nə qədər stəkana deyilsə, neçə yaşında evlənəcəyini bildirir. Səməni yetişdirmək. Səməni yetişdirmək yazın və baharın gəlməsini işarə edir. Al kösa kösa gəl sənə. Gəlib salam ver sənə. Çömkəni doldur sana, kösanı yola salsana. Ağ quyruğu, quyruğu, sakalı it quyruğu. Kösan bir oru neylər, düşünü qoru neylər. Yıxar bayramı komisası, hər yerlər büyür neylər. Novruz, Novruz bahara, gülər gülər Novruza. Baxcanızda gül olsun. Baxcanızda gül olsun. Gül olsun, bülbül olsun. Evdəkilər sağ olsun. Hanım dursun ayağa, kösaya pay versin ağa. Kösa, sən hardan gəlirsən? Dərbətdən gəlirəm, kösa. Dərbətdən bizə nə gətirin sana, kösa? Alma. Almanı nə elədin? Sattım, getdi. Ay, sattım, kuru nə elədin? Ona düşdüm, öküz aldım. Öküzü nə elədin? Gördüm, öldü. Kösaya gəlin, başsağlığı verək. Canın sağ olsun, kösa. Başın sağ olsun, kösa. Mənim kösam canlıdır, qolları mər canlıdır. Kösama əl vurmayın, kösam ki canlıdır. 55 başında, 155 yaşında, lap lap cavandır kösa.